Nardaran hadisələri ilə bağlı bugün növbəti məhkəmə prosesi keçirilir. Müsəlman Birliyi Hərəkatının sədri Hacı Talı məhkəmədə son çıxışını edib. Arif Acılı bildirdi ki, Nardaran hadisələrində həbs olunanlar Azərbaycan hakimiyyətinə qarşı çıxdıqları üçün həbs olunublar. Nələr deyirsiniz? Təqib edənlərdən birisiniz. Əsasən, sədə nələr danışıldı? Son sözlərdə nələr deyildi? Proses yekuna yaxınlaşır və son və çox mükəmməl bir çıxış etdi. Hacı Talih Bağırov öz çıxışına başlayıb, ancaq fasilə elan olunduğu üçün onun çıxışı hələlik bugün başa çatmadı. Nardaran işi ilə bağlı bir çox detallar son sözlərdə də üzə çıxır. Bir daha məlum olur ki, bu adamlar törətdikləri hər hansı əməllərə görə deyil, məhz Azərbaycan hakimiyyətini tənqid etdikləri üçün həbs ediliblər və onlara qarşı çox ağır işgəncələr tətbiq olunub. Dövlət ittihamçısı da adekvat olmayan iş tələb edib. Bilirsiniz ki, Hacı Talih Bağırova ömürlük bəzi digər deməli, ittiham olunan şəxslərə qarşı 20 il, 15 il, 16 il, 14 il, 10 il və s. iş istənilib. Biz bu deməli, məhkəmədə zaman-zaman iştirak edirik, bugün də iştirak edərək öz həmrəyliyimizi bildirdik. Heç şübhəsiz ki, Nardaran işi ilə bağlı həbs olunanlar siyasi məhbuslardır və onların həbsi Azərbaycan hakimiyyətini kəskin tənqid etməkləri ilə bağlıdır. Bugünkü son söz çıxışlarında da hakimiyyətin ünvanına tənqidi fikirlər və çox sərt şəkildə tənqidi fikirlər səslənildi. AHCB sədri Əli Kərimli bildirdi ki, Azərbaycan hökuməti çox ciddi səhvə yol verir və günahsız insanları mühakimə edir. Deməli, bugün Nardaran məhkəməsinin həll edici günüdür. Hacı Talı son söz deyir. Son sözünün birinci hissəsini deyib, fasilə elan olunub, saat 2-də daha davam edəcək. Amma birinci hissə barədə sizə məlumat vermək istəyirəm ki, əvvəla Hacı Talı bu mübarizədə onlara dəstək olan hər kəsə öz təşəkkürünü bildirdi. Mətbuat nümayəndələrinə, sosial şəbəkə fəallarına, məhkəmənin qarşısında gəlib bu böhtana şərə düşmüş insanlarla həmrəylik nümayiş etdirən insanlara, hər kəsə öz təşəkkürünü bildirdi. İkincisi, həddindən artıq yetkin, samballı bir çıxış elədi. Mən ümid edirəm ki, prosesdə iştirak edən jurnalistlər həmin çıxışı Azərbaycan cəmiyyətinə çatdıra biləcəklər. Əlbəttə, ilk növbədə Nardaranda baş verən hadisələrin əslində Hacı Talı Müsəlman Birliyi Hərəkatını məhv etmək üçün hakimiyyət tərəfindən planlaşdırılmış bir cinayət əməli olduğunu izah elədi. İkincisi, bu cinayət əməlinin məqsədinə yetə bilmədiyini izah elədi. Mən sizə öz adından deyə bilərəm ki, Azərbaycan hökuməti bu cinayət əməlini törətməklə çox böyük səhvə yol verdi. Əlbəttə, ilk növbədə əlini qana batırmış oldu, günahsız insanları mühakimə eləyir, amma siyasi baxımdan da özü üçün çox ciddi səhvə yol verdi və bu günləri mən deyə bilərəm ki, əslində Hacı Talihin bugünkü o samballı çıxışı ilə mən əmin oldum ki, əslində Azərbaycan hökuməti özü də bilməyərəkdən Azərbaycanın inancılı kəsiminin gerçək bir milli səviyyədə dövlətinə, millətinə, vətəndaşlarına bağlı olan bir liderinin təqdimatını eləyib. Bu günləri mən orada həm kamil bir iman, həm də yüksək bir vətəndaşlıq, azadlığa, demokratiyaya sədaqət müşahidə elədim. Və bugün biz hamımız artıq əminliklə deyə bilərik ki, Azərbaycan cəmiyyətinin bütün kəsimlərinin ehtiyacı olan şey azadlıqdır, demokratiyadır, hüququn üstünlüyüdür. Və bugün Hacı Talı ona qarşı olan böhtanların hamısını cəsarətlə təkzib elədi. Azərbaycan dövlətinə, milli müstəqilliyimizə, dünyəvi dövlətə nə qədər bağlı olduğunu açıq şəkildə bəyan elədi. Və mən də o mesajları sizin hər birinizə çatdırıb demək istəyirəm ki, bu hökumətin fitnələri Azərbaycan cəmiyyətini müxtəlif kəsimlərə parçalamalı deyil. Bugün bizim hamımızın haqqını, hüququnu, hamımıza aid olan ədaləti əlimizdən alıblar və bu günləri Azərbaycan cəmiyyətini bu birləşdirməlidir. Hamımızın haqqı uğrunda, hamımıza aid olan ədalət uğrunda, ölkədə hüquqi dövlətin qurulması uğrunda hamı həmrəy olmalıdır və içərdəki adamlar
öz böyük cesaretleriyle, mertlikleriyle bu mübarizeye töhfə verirler. Çünkü onlar Bandatdelin zəhmini sındırdıqları kimi bugün o ağır cəzaların da zəhmini sındılar. Bak, ömürlük cəza tələb olunan, 15 il, 20 il cəza tələb olunan insanlar heç nə olmamış kimi mənəvi yüksəkliklərini saxlayaraq cəsarətlə bu gündə xalqa xidmət eləməyə hazır olduqlarını bəyan edirlər. Ona görə də mən də sizin hər birinizə təşəkkür edirəm və istəyirəm ki, hökumətin bir planını da hamılıqla ifşa eləyək. Nədir bu plan? Bu cinayətin törədilməsində əlbəttə əsas məqsəd Hacı Taleyi, Müsəlman Birliyi hərəkatını ilk növbədə məhv eləmək. Xalq cəbhəsini, Milli Şuranı bu prosesə qatıb olaraq ağır zərbə vurmaq idisə, ikinci hissəsi də var idi. Cəmiyyətdə nifrəti artırmaq, qarşılıqlı kini və qəzəbi artırmaq, insanları bir-birinə düşmən eləmək idi. Ona görə də mən sizdən hamınıza müraciət eləyirəm. Burada deməli çəkiliş var. Sizin apardığınız bu çəkiliş vasitəsilə bütün Azərbaycan xalqına da demək istəyirəm ki, heç bir halda nə kinə, nə nifrətə imkan verməyin. Azərbaycan cəmiyyətini milli həmrəyliyimiz xilas eləyəcək. Onlar çox kiçik bir qrupdular. Ölkəni talan eləyən, millətə zülm eləyən bir xırda bir qrupdular. Yerdə qalan böyük millət isə həmrəy olmağa hazırdır və bu həmrəylik günün birində mütləq bu xalqı xilas eləyəcək. Sağ olun.